Bugün 23 saylı nəsimi Səbali Seçki Dairəsindən 38 saylı seçki məntəqəsində media nümayəndələri, ATƏT-in qısa müddətli müşahidə missiyasının xüsusi koordinatoru və rəhbəri Michael Creed, ATƏT Parlament Assambleyasında İrlandiya nümayəndəliyinin rəhbəri və baş komitənin sədri Lucy Patçkova, Demokratiya, İnsan Haqları və Humanitar Problemlər ATƏT Parlament Assambleyasının müşahidəçilər nümayəndə heyətinin rəhbəri ilə görüşüb. Onlar mövcud prosesi müşahidə edərək münasibət bildiriblər. Həmçinin qonaqlar, məntəqə əməkdaşları və seçicilərlə ətraflı müzakirələr aparıb, mövcud vəziyyət barədə onların fikirlərini öyrəniblər. Həmçinin səsvermə qutuları önündə bir sıra fotolar çəkdiriblər. ATƏT-in qısa müddətli seçki müşahidə missiyasının koordinatoru Michael Creed jurnalistlərə açıqlama verib. First of all, introduce yourself, please. Yeah, my name is Michael Creed. I am the Bu seçkidə ATƏT-ə üzv 20 ölkədən 55 nümayəndə müşahidəçi qismində təmsil olunur. Azərbaycanda Milli Məclisə bugün keçirilən seçkilərdə istər təbliğat, təşviqat kampaniyası, istərsə də bugünkü səsvermə prosesini müşahidə üçün əlverişli şərait yaradılıb. Missiya işini tamamladıqdan sonra yekun nəticələr qurumun internet saytında yerləşdiriləcək. İlk növbədə onu deyim ki, Azərbaycan hökumətinin dəvəti ilə burada olmaqdan çox məmnunuq. Onu da bildirmək istəyirəm ki, seçki öncəsi dövrdə bütün siyasi partiyalara təbliğat və təşviqat kampaniyası üçün mükəmməl şərait yaradılmışdır. O cümlədən həm vətəndaş cəmiyyət nümayəndələrinin səsvermə prosesini müşahidə etməsi prosesi, həm də dairə və seçki komissiyalarının işi qanunvericiliyə uyğun olaraq təşkil edilib. Bu seçkidə ATƏT-dən 55 nümayəndə müşahidəçi qismində təmsil olunur. Onu qeyd etmək istəyirəm ki, seçki məntəqələrində ətraflı müşahidə apardıqdan sonra yekun hesabatımız rəsmi internet saytımız vasitəsilə ictimaiyyətə açıqlanacaq. I'm looking forward to observing all of the detail and we will tomorrow publish our findings at a press conference and we'd be delighted if you had the opportunity to attend.